Bir neçə gün əvvəl Rusiyada Azərbaycanlı mafiya klanlarının yeni lideri təyin olunmuşdu. Bu, Rövşən Lənkəranskinin Xaçoğlu kimi məşhurlaşan, kriminal dünyada Culfal Bayram kimi tanınan avtoritet Bayram Talıbovun doğmaca oğlu Zaur Şpilovdur. Zaur 2006-cı ildə atası Loti Hikmətlə birlikdə sui-qəstə məruz qalandan sonra Rövşən Lənkəranskinin yanında məskunlaşmağa başlayır. Həmin zamanlarda Rövşən Caniyev gənc Zaura doğma qardaş kimi yanaşır və onu kriminal aləmdə yeni liderlərdən biri kimi formalaşdırmağa başlayır. Məlum olduğu kimi əvvəl Rövşən Caniyev, 4 ildən sonra isə Loti Qulinin sui-qəsti kriminal aləmdə böyük səs-küy yaratmışdı. 4 il keçməsinə baxmayaraq Azərbaycan kriminalının yeni kralı kim olacağı müəmmalı olaraq qalırdı. Rufo Gəncinski kimi tanınan Ülfət Tağıyev, sonra isə Loti Qulinin doğma qardaşı Namiq Səlfovun yeni lider olacağı haqda şayələr gəzirdi. Amma son sözü və qərarı Rusiya kriminalının generalı Zaxari Kalaşov verməli idi. Onun üçün bu 4 il müddətində Kalaşovun azadlığa çıxmağını və yeni liderin kim olacağını təyin etməsi gözlənildi. Badri Kutaisi ləqəbli qanun uğru, Badri Kokuyaşvili Şakro Malodoya yeni liderin Rufo Gəncinski olmalı olduğunu desə də, Şakro əminliklə rədd cavabı verib və daha gənc olan Zaur Şpilovun üzərində dayanıb. Nadir Səlifovun klanına başçılıq edən Namiq Səlifov cəbhəsində isə hələ ki sakitçilikdir. Amma demək olar ki, bu qərardan sonra kriminal aləmdə yeni savaşlar gözlənilir və bu qaçınılmazdır.